Ukraynanın paytaxtı Kiyev şəhərində Azərbaycan-Ukrayna gənclərinin birinci forumu öz işinə başlayıb. Forum Azərbaycan Gənclər Fondunun dəstəyi ilə həyata keçirilir. Azərbaycandan gələn gənc jurnalist və QHT nümayəndələrindən ibarət heyət Kiyev Milli Texnologiya və Dizayn Universitetinin konfrans zalında yerli tələbələr, media nümayəndələri və ictimai xadimlərlə görüş keçirib, onlara Azərbaycan haqqında geniş məlumat verib. Bu forum əslində bu il Azərbaycanda reallaşan Azərbaycan-Slavyan gənclərinin birinci forumunun məntiqi davamıdır. Biz Bakıda reallaşdırdığımız həmin forumda Gənclər Fondunun sədri Fərid Cəfərov xüsusilə qeyd elədi ki, bu forum Slavyan ölkələrində bu və ya digər formatlarda davam etməlidir. Və bu həmin formatların ilkidir və biz çox sevinirik ki, ilk forumumuzu Kiyevdə reallaşdırdıq və düşünürəm ki, həm bizim üçün, təşkilatımız üçün, təşkilatımızın üzvləri üçün, eyni zamanda Bakıdan forumun işinə qatılmaq üçün gələn tanınmış media və QHT nümayəndələri üçün bütövlükdə isə forumun işinə qatılan tələbələr, gənclər üçün çox faydalı oldu. Forumun əsas məqsədi Azərbaycanın qeyri-hökumət təşkilatlarında və mediasında çalışan gənclərlə Ukraynadakı gənclər arasında koordinasiyanı təmin etmək, Azərbaycan həqiqətlərini Ukrayna gənclərinə çatdırmaq, gənclərin beynəlxalq aləmə inteqrasiyasını təmin etməkdir. Gənclər bizim gələcəyimizdir. Onlar gələcəyin müəllimləri, yazıçıları, siyasi xadimləridir. Hamımız yaxşı bilirik ki, gənc yaşlarında yaranan dostluq çox möhkəm olur. Ona görə də mən əminəm ki, bugün burada gənclər arasında yaranan dostluq gələcəkdə bizim dövlətlər arasındakı münasibətləri daha da möhkəmləndirəcək. Ukrayna dövləti beynəlxalq arenada Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləyib. Bu forumda da iştirak edən gənclər dövlətlərimizin siyasətinə dəstək verərək Qarabağ Azərbaycanındır şüarı ilə flashmob keçirdilər. Forumdan çox məmnun qaldım. Sevinirəm ki, bizim üçün belə bir imkan yaradılıb. Biz həmişə yeni nəsə öyrənməyə və öyrətməyə hazırıq. Mən ümumiyyətlə tək gənclərin yox, daha qlobal dostluğun və münasibətlərin tərəfdarıyam. Ona görə ümid edirəm ki, belə forumlar tez-tez keçiriləcək. Təşkilatçılar forumun coğrafiyasını daha da genişləndirmək fikrindədirlər. Düşünürük ki, bütün Slavyan ölkələrində bu forumu reallaşdırandan sonra ayrı-ayrılıqda biz mühüm bir platforma yaradacaq. Azərbaycan yox, ümumilikdə Türk-Slavyan gənclərinin bir platformasını yaratmağı düşünürük və bu platformada təbii ki, gənclər üçün çox böyük imkanlar yaradacaq, gənclər üçün mühüm bir meydan olacaq, həm gənclərin inkişafı üçün, həm öz ölkələrinin tanıtımını həyata keçirmək üçün. Ümumilikdə gənclər arasında mədəni dəyərlərin mübadiləsi baxımından da hesab edirik ki, forumların keçirilməsi zəruridir. Slavyan xalqlarında belə bir deyim var, 100 rublun olmasın, amma 100 dostun olsun. Ümid edirəm ki, bugün yaranan dostluq gələcəkdə dövlətimizin mənafeyinə qulluq edəcək.